adım İskender Bartıkbay. Mən Data Okum Mərkəzində Arxitektura və Dizayn kursunu 2016-cı qruplarını bitirdim. Mən Data'ya gəlincə, xaricdə, Çitdə, Qazaxıstanda arxitektura boyunca kuruluşda işləb, özümün arxitektura dairəmini, iqtidarımı Qazaxıstanda, Çitdə kuruluşda həm əməli, həm nəzəri öyrənib gəldim. Kuruluşda işləb, arxitekturanın sırlarını, nələrini öyrənib gəldim. Şimdi Data Okum Mərkəzinə gəlib, bunun zamanəvi texnologiyalar, kompüter texnologiyaları bilən AutoCAD, 3D Max, Lumion dəstürləri boyunca öyrəndim. Data'ya gələn maqsadı bir də arxitekturanı zamanəvi texnologiyalar bilən, həm də institutda bu dərəcə bir dəqiqinin şəraitdə ürgət vermədilər. İnstitutda ona qədər şəraitini yaratıb verilmək, çünki institutun üzündə institutda okuduğun tələbələrə bu dərəcə Data Okum Mərkəzindəkinin şərait yaratıb vermədilər bir də. Onun şəraiti yox. Çünki üçün birini dənlədim. Kurs başlanan vaxtda indi nə deyilir, baxça balasın məktəbə indi ötkəndə niç halət olsa məndən şınaqı halət edir. Başda dəstur pinçilik qurulacaq oldu. Əməli kolda çizgana qaranda kompüter səhəl qıyıraq baladı. Yəni mürəkkəb kurs dağımında ürgənib, mükəmməl ürgənib hazır 100% olmasam 60-70% şu dəsturda işləyişini biləmək. İnkiyini, hər birinin üzünə layiq məşəqqəti buladı. Pağanama pağana mürəkkəbləşib baradı. Mabılan, Queen, 3D Max bilən Lumion dəsturlu səhəl qıyınçılıq xoğuracaq oldu. Ya, gənimli, hər bir kəsinin üzünə məşəqqəti buladı. Arxitekturanın üzünə layiq qıyınçılıqlar buladı. Arxitektorun əsasi vəzifəsindən biri halka olsun, üzünün düşü vətənində üzünə layiq kəsimi tənləb xizmət göstərmək arxitektorun əsas vəzifəsi. Azı qurulub durğan imarətlərdən arxitektorların qısası getdi. Arxitektor hər bir çizgən proyektində üzünün halka olsun, ya mücazlara olsun, şu kuruluşdakı ustalara olsun, kolaylıqı buluşu gərək hər bir çizgən proyektində. Azı gündə mən iş ürgənçliməndə salıb durğan köp qavatlı bir imarətlərinin layiqələrini işlətdirmən. Ondan taşqarı nümayət halkımızda məsələn turarcay özəliklərdə turarcay layihalarını işləb bərk durmaq Data Okum Mərkəzi mənə hayatımda əsasi türkiyə səbəbçi oldu. Bir də arxitektura bolğan işancımı aşırdı. 100% aşırdı desəm mübaliğə bulmuydu. Data Okum Mərkəzlərdə sizlərəm gəlib oxuşlarınızı təvsiyə etəməm. Bir yerdə çeteldəki oxuşlardan farkı yox, farkı yox. Çetdən neçə oxusanız bir dəm şimdi şəraitlə bax. Bonni. Çeteldəki okul kurslarından niç təlim bərdə durğan basa bir dəm şimdi təlim bərdə durdu 100%. Sizlərəm şəhə gəlib okunlardan işləyizin başlaşları bərinlə, xudağınızı.